Salam dostlar, mən bugün sizə ilk növbədə telefonda donma səbəblərin, yəni araşdırmağa və onlardan ən çox, yəni nələr səbəb olur telefonda donmağa, onları sizə göstərməkdə ilk növbədə sizə yardımcı olmağa çalışacağım. Və mən bildiyim qədərilə telefonda ən çox istifadə olunan dedikdə, yəni ki, siz istifadə etmədiyiniz proqramların işləməsi nəticəsində telefonunuz donma yarana bilər. Və bunun üçün girdik ayarlar bölməsinə. Ayarlar bölməsində bütün telefonlarda hamısında var, uyğunlamalar bölməsi var. Uyğunlamalar bölməsini seçdikdə və bizdə belə bir yer açılır. Bütün Android versiyalarının hamısında var və gördüyünüz kimi çalışanlar tümü devre dışı olanlar. Yəni ki, mən bunları devre dışı dedikdə, yəni bunlar hamısını bağlamışam mən, yəni ki. Bunlar sistemi silmək mümkün deyil, yəni proqramlar. Google Play filmləri, məsələn, mən bunu istifadə eləmədiyim heç mən lazım deyil bu, yəni ki, silə də bilərəm daha doğrusu, amma belə də ki, bütün təmizləmişəm hamısını. Yəni ki, heç güclü də belə yerdə tutmur, yəni. Sadəcə dayandırmışam. Burada etkinləşdir, devre dışı bırak var. Gördüyünüz kimi. Devre dışı bırak. Devre dışı bırakırıq, vsyo. Verileri təmizləyirik, vsyo. Gördüyünüz kimi artıq məndə, yəni bu işləmir. Yəni olsa da telefonun özündə, yəni fabrika ayarlarında qalsa da, amma artıq bunu heç bir funksiya yerinə yetirmir. Sonra Google Play qazetələr, Google Play uygulamaları, haberler hava durumu, hangisi bunlar, Pokemon, neyse bunları mən özüm sistem eləmişdim. Hətta sistem güncellemelerini belə atmışam arxa plana. Çünki mən telefonun rootlu olduğuna görə mən sistem güncellemeleri istəmirəm. Yani sistem güncellemeyi bir dəfə elədim, telefon rootu silindi və artıq biraz çətinlik yarandı məndə. Ona görə bütün nə var hamısını lazımsız, yəni silə bilmədiyim şeyləri devre dışı bıraxmışam. Yəni sizə də məsləhətdir, yəni ki, çalışın telefonda donmanı stabilləşdirir, telefonu yaxşı işləməyinə gətirib çıxardır. Və burada çalışanlar bölməsində, yəni tez-tez girin baxın, yəni istifadə etmədiyiniz şeyləri, heç lazımsız şeyləri silin geçsin. Məsələn, məndə Dropbox-da heç bunu istifadə eləmirəm, məsələn, durdur. Baxın görün nələr işləyir, video istifadə edirəm. Görün görün hansılar sizə lazım deyilsə həqiqətən silin geçsin. Baxın və burada bütün hamısını izləyə bilərsiniz dedikləri biz. Və yəni ki, sözümün canı odur ki, yəni silə bilmədikləri devre dışı bıraxın və beləsinə artıq telefonun RAM-ından istifadə eləməsin və telefonun rahat işləsin. Yəni məndən bu qədər, mən bildiklərim bu qədər daha doğrusu. Siz də çalışın bundan istifadə edin. Nə suallarınız olsa, suallarınızı kanala yaza bilərsiniz. Şərh bölməsinə cavablandırmağa hazıram. Bir də kanalımıza abunə olmağı unutmayın və videonu bəyənməyi hamıya uğurlar, təşəkkürlər. Nəsə sualınız olsa videonun altında şərhə yaza bilərsiniz. Təşəkkür.